Müğənni mənzurədən qəribə açıqlama. Müğənni mənzurə Tolikin tarix ilə bir gün verilişinə qatılıb. Paçlığımla özümü elə həccə gedən kimi təsəvvür edirəm deyən mənzurənin açıqlaması hər kəs tərəfindən bir mənalı qarşılanmayıb. Sözü gedən video görüntünü sizlərə təqdim edirəm. İzləyib fikirlərinizi də bizimlə paylaşmağı unutmayın. Vallahi mən bu paçlığımla, hə, mən özümü elə həccə gedib gəlmiş kimi təsəvvür edirəm. Tək bütün insanlar mənim kimi... Valla biraz indi bir deyirsin ama ki ben yan yörəmə baxıram, yan yörəmə baxıram, görürüm doğrudan da mən elə o yerlərə indi Allah kismet eləsin, bəlkə bir gün gedib ziyaret eləyəcəm. Yan yörəmə baxıram, sonra da özümə baxıram, deyirəm ilahi, sən bu dünyada doğulmamışsan, sən burada değilsin. Sən bu dünya adamı deyilsən. Belə bil ki bu dünyanın adamı değilsin. Sənlə Elza xanım Seycanı bir yerdə göndereceğim Mars'a, siz o dünyanın adamısınız, bu dünyanın... Elza, hazırlaş gedirik.